İlahi, nadanlığımdan cürətlənib, öz əlimlə özümə zülm etdim. Amma arxalandığım bir şey var. Məni əzəldən yad etməklə, yaranmağa layiq bilməklə lütf göstərmisən. İlahi, mənim Mövlam, neçə yerdə qəbahətimin üstünü örtdün, neçə yerdə bəlanı mənə yaxın buraxmadın, neçə yerdə yıxılmağa qoymadın, neçə yerdə pisliyi məndən qovdun, neçə yerdə layiq olmadığım gözəllikləri adıma çıxartdın. İlahi, halıma bir bax, bəla artdıqca artır, qəlbim qaraldıqca qaralır, əməllərim kiçildikcə kiçilir. Özümü saldığım zəncirlər sıxdıqca sıxır, arzularım uzandıqca xeyrim yaddan çıxır. Dünyanın boş xəyalları məni aldadır, doymaq bilməyən nəfsim isə məni günah toruna salır. Ey mənim sahibim, səni and verirəm izzətinə, qoyma ki pis əməllərim səni çağırmağıma mane olsun. Sənin bildiyin gizlin eyblərim üzə çıxsın. İlahi, xəlvətdə günah etsəm də, pis iş görüb səhvə yol versəm də, dayanmadan həddimi aşsam da, nadanlıq etsəm də, nəfsimi yemləsəm də, qəflətimi artırsam da, məni tez cəzalandırma. İlahi, izzətinə xatir nə halda oluramsa olum, mənə qarşı mehriban ol. Hər nə edirəmsə edim, mənə qarşı rəhimli ol.